qəpi də verən var, 30 da verən var, həm 1 manat verən də var. 50 qəpi, 60 qəpi, fəxr edən insan. Prezident İlham Əliyev Nazirlər Kabinetinin iclasında bir çox məsələlərlə yanaşı şəhərin parking sistemi barədə də danışıb. O bildirib ki, inkişaf etmiş ölkələrin küçələrində əlində çubuq parkinglə məşğul olan tənzimləyiciləri görmək mümkün deyil. Mən başa düşürəm ki, indi yerüstü parking olmadığı üçün bunların sürücülərə köməyi deyir. Lakin normal şəffaf park avtomatları quraşdırılandan sonra əlbəttə ki, əlində çubuq olan vətəndaşları biz gərək digər işlərlə təmin edək. Məsələ ilə bağlı Dövlət Yol Polisi İdarəsinin şöbə rəisi Vaqif Əsədov Kanal 13 açıqlamasında həmin şəxslərdən xəbərsiz olduğunu bildirib. Mülki şəxslərin avtomobil sürücülərinə park edilməsi ilə bağlı göstərişlərinin biz də şahid oluruq. Sözsüz ki, bu kimi şəxslər hansı formada fəaliyyət göstərib, aidiyyatı üzrə soruşulmalıdır. Hər halda bu vətəndaşlar barəsində tədbirlərin görülməsi yol polisi əməkdaşlarının da fəaliyyətinə müsbət təsir göstərər. Vaqif Əsədov onu da qeyd edib ki, sürücülər elə düşünürlər ki, mülki şəxslərə maşınlarını həvalə etmələri təhlükəsizdir. Lakin bunlar bir çox problemlərə səbəb olur. Hər halda belə olsa da belə yol polisi tərəfindən bu avtomobillər evakuasiya edilir ki, sonradan həmin sürücü ilə vətəndaş arasında artıq mübahisə yaranır. Belə olmasın deyə bir mənalı olaraq sürücülər mütləq düşüncə səviyyəsini artırmalı və mülki formada olsa da belə onların çağırışlarına əməl etməlidir. Dövlət Yol Polis İdarəsinin şöbə rəisi Vaqif Əsədov onu da vurğulayıb ki, artıq polis əməkdaşları dislokasiya üçün tədbir görür. Məsələ ilə bağlı Bakı Şəhər İcra Hakimiyyəti ilə də əlaqə saxladıq. Bizə bildirdilər ki, qərar yeni verildiyi üçün bu haqda məlumat verə bilmərik.